Səmiyet var. Təhsil İdman Mərkəzinin qadın futbol komandaları və Gələcəyə Körpü İctimai Birliyinin fan klubunun üzvləri arasında baş tutan görüşdə ölkəmizdə qadın futbolunun inkişafı, qızlar arasında bu idman növünün təqlibratının gücləndirilməsi əsas müzakirə mövzusu olub. Fan klubun üzvlərinə qadınların idmanda əldə etdiyi nailiyyət və uğurlardan danışılıb. Klubun əksər üzvləri xanımlar olduğu üçün onlara qadın futbol bazası haqqında ətraflı məlumat verilib. Fan klubunun rəhbəri Mikail Ərzaadə bildirib ki, gələcəkdə Bakıda keçirilən 17 yaşlı qızlardan ibarət Dünya Çempionatında fan klub üzvləri tərəfindən dəstək veriləcək. Biz qərarə gəldik ki, yəni idman elində daha aktiv şəkildə e, fəaliyyət göstərək və bu məqsədlə biz e, Təhsil Respublika İdman Mərkəzinin Gəncə filialına əməkdaşlığa qərar verdik. Yəni burada bildiyiniz kimi qadın futbolunun bazası məhz bu mərkəzdədir və bildiyiniz kimi bizim də fan klubumuzun əksəriyyəti xanimlərdən ibarətdir və biz qərarə gəldik ki, e, bu cəmiyyətlə yaxından əməkdaşlıq edəyək. Təsir Respublikə İdman Mərkəzinin Gəncə filialının direktoru Xeyal Haciyev isə öz növbəsində bildirib ki, kütləviliyin təmin olunması məqsədi ilə qadın futbolunun inkişafı və onların idmana olan marağını artırmaq üçün gələcəkdə fan klubla əməkdaşlıq edəcəklər. Qeyd etdiki, Gələcəyi Körpü İctimai Birliyinin nəzdində fəaliyyət göstərən fan klubun üzvlərinin 60%-ni qadınlar təşkil edir. Onu da bildirərək ki, onlar ölkəmizdə fəaliyyət göstərən qadınlardan ibarət ilk fan klubudur.